Lan oğlum ben la dur diyorum. Bir de gel bir de gel bir de gel. Gel burada. Vay. Sen ne işsiz ben? Sen benim ministrim. Sen ne lan? O derdin danış. Sen nesin? Sen ne olur? Derdin ışıklandırmaz. O derdin ışıklandırmaz. Gelmeyin sizi. O sizi provokasyon çekmeye gel. Yok yok. Aa, kan içeriden provokasyon seçmişsin. Yani bazen onlar bir dakika kaç eder. Harbiden provokasyon seçeceğim sizi. Yok yok, sizler de provokasyon seçeceğim. Provokatör olduğumu subut edebilirsiniz mi? Provokatör olduğumu subut edebilirsiniz mi? Fiyasi kadrını istedim. Allah kömeleri olsun. Bunların sözü. Söhbe senden getmir oğlum. Bana provokatör dediniz de yaxşı. Sosyal medyada müzakirə mövzusu var. Ha, verərsən məhkəməyə. Yox, yox, medyada müzakirə mövzusu var. Mənim medya ilə hədələmə, ən böyük media mənim əlimdədir. Birincisi. Mənim media, ona görə dedim provokasiya. Yox, yox. Çəkəcək xalam onu dedi, vəssalam. Mənim dediyim cavabı da verməyəcək. Qocam, mən səndən söhbət eləməyə gəlməmişəm. Nədən mətbuat konfransına çıxdım? Millət vəkili danışırsın, xeyr. Nə deyirsən?